Lüks brandimiz Verda'nın yeni kapsulasıyla sizler tanış edeceğim. Halihazırda gördüğünüz gibi belə bir Vecerni stilde kapsula hazırlamışıq. Baxaq burada neler yer alıb. Belə bir vintage stilde broş ve dantelle hazırlanmış jabolarla güzel bir bluz yer alıb burada. Vecerni güzel bir ziyafet bluzudur. Daha sonra eyni stilde növbəti güzel belə bir bluzumuz yer alıb. Güpür proşva ile hazırlanmış belə bir özel güzel material istəyirəm görəsiz belə bir materialda atlas yaxayla belə bir gözəl bluzumuzdur və atlas yaxayla olduğu üçün kombin etmişəm Verdanın sevilən belə bir gözəl ətəyi ilə ipək belə tərkibli atlas belə pırıl pırıl gözəl ətəkdir belə bir dəst kimi istənilən ziyafətə istənilən gözəl özəl bir davetiyə istifadə edə bilərsiniz və yaxud da digər bluzla da zövqlə kombin edə bilərsiniz. Hətta bu bluzu şalvarla da, enli şalvarla da zövqlü kombin edə bilərsiniz. Təqdim olunan kolleksiya 42-50 ölçü aralığındadır. Növbəti gözəlliyimiz yenə eyni kapsuladan. Gördüyünüz kimi atlas güpür, burada da atlasla güpürlə belə bir özəl, gözəl, möhtəşəm sənət əsəri deyərdim bizim bu Verdanın bu gözəl libasına. Sevilən modelimiz yeni kolleksiyada qarşınızdadır. Daha sonra kolleksiyamızda belə bir gözəl don yer alıb. Kokteyl bir dondur. Belə bir özəl gözəl modeldir. Boş modeldir. Bədən bildirməyən fanar qollar. Belə pışnı fanar qollar. Və axımlı boş parçası var. Belə axımlı parçası və boş lekalı var. Aksesuar üzərində modelin şıqlıq qatır dəst donumuza. Daha sonra oturan forma belə bir gözəl libas təqdim edirəm. Fatin üzərində qara dəndən qaşlar istəyirəm göstərim sizə. Baxın, qol belə fatin stretch parçadır. Don ümumilikdə bədən hissəsi isə astarlı. Yenə də eyni ayrı belə bir fatin parçayla gözəl bir libasdır. Bədənə oturan libas 42-50 ölçü aralığında. Daha sonra bu gözəlliyi sizə təqdim edim. Sevilən bir modelimiz, klasikamız Chanel stili. Belə bir klasikadır. Eyni bu libasın lekalıdır. Print və yaxalıq dəyişir. Eyni bu libasın lekalıdır. Sevilən bir lekalıdır. Bol bədən, böyük ölçülü xanımlarımız üçün özəlliklə. Qol da eyni fanar pışnı qoldur. Burada isə mirvari belə bir gözəl işləmələr var yaxa hissəsində. Daha sonra sizə belə bir yeni modern üslubda kapsula təqdim edəcəm. Belə bir Euro stil, ultra dəbli xanımlarımız üçün özəl gözəl bir kapsuladır. Baxaq bu kapsulamızda nələr yer alıb. Banan formada enli şalvar, belə ki bel rezin. Baxın, belə əsnək rezinli beli var. Və tafta parçadır, kristalon tərkibli, parlaq taftadır bu dəfə. Vecerni stil yaradır. Tunik uzun tunikdir. Hicablı xanımlarımız da rahatçılıqla seçim edə bilərlər. Çox zövqlü, gözəl bir look yaratmaq üçün həm şıq davetiyəyə gedəcəyiniz gecəyə və gündəlik şıq giyim sevən xanımlarımız üçün də gözəl seçimdir. Platin rəngi və qara rəngi ilə butikimizdə satışdadır. Bol biçimdə həm də eyni zamanda sport şıq sayılır. Gündəlik sport crosslarla və üzərindən gözəl nu stil üst geyimləri ilə payız üçün zövqlü kombin yarada bilərsiniz. Eyni kapsulanın, eyni parçadan donları da sevilir butikimizdə. Belə bir gözəl Vecerni stilə yaxın donlardır. Yenə də gördüyünüz kimi parça eyni kristallon tafta parçadır parlaq. Qolda belə bir applikasiya rozalar var. 42-50 ölçü aralığında. Gümüş platin və gül qurusu belə bir incə rəng tonu ilə butikimizdə satışdadır. 2025-in son dəbi və zövqlü podium xanımları. Sizi qovuşdurmaq üçün podiumda gözləyirik.